Salyanda ər arvadını bıçaqla qətlə yetirib. 30 yaşlı Arbatan kənd sakini aralarında yaranan münaqişə zamanı həyat yoldaşına bir neçə bıçaq zərbəsi vurub. Ağır yaralanan qadın Salyan mərkəzi rayon xəstəxanasına çatdırılsa da həyatını xilas etmək mümkün olmayıb. Hadisədən sonra ər könüllü olaraq istintaqa təslim olub və prokurorluğun qərarı əsasında şübhəli şəxs qismində saxlanılıb.